Profesörü onurğa xəstəliklərinin xüsusi metodla əməliyyatsız müalicəsindən danışacaq. Əməliyyata göstəriş olan skalyoz kifozların əməliyyatsız müalicəsi bizim klinikamızda həyata keçirilir. Müalicənin nəticələri də canlı efirdə təqdim olunacaq. Hər vaxtınız xeyir olsun. ARB izləyiciləri Yaşamaq Gözəldir canlı yayımına başlayır. Bugün valideynlər daha çox diqqətli olsunlar. Çünki söhbətimizin mövzusu əsnasında uşaqların onurğa sisteminə, ümumiyyətlə dayaq hərəkət sistemindəki problemlərinə daha çox toxunacaq. Amma təbii ki, bu təkcə uşaqları deyildi, bütün pasiyent kateqoriyasını əhatə eləyir. Xüsusilə də bu karantin dönəmində uşaqlarda skalyoz, kifoz yoxsa lordoz problemləri daha çox özünü göstərməyə başladı. Doktorumuz studiyamızda bütün bunların cavabını, bütün suallarımızın cavabını verəcək. Odur ki, sizin də suallarınız olarsa eşitməyə hazırıq, canlı yayımdayıq və efirimizi yığmaq üçün heç bir ödəniş tələb olunmur. Sizdən hər yerdən rahatlıqla yığıb suallarınızı ünvanlaya bilərsiniz. Oxford Elmlər Akademiyasının fəxri professoru, Ümumdünya Səhiyyə Təşkilatının aparıcı mütəxəssisi, Vertebra Onurğa Tibb Mərkəzinin baş həkimi, vertebroloq, İradə Hacıyeva 2019-cu ildə Moskvada keçirilən qurultayda ilin praktik həkimi seçilib. Ümumdünya səhiyyəsinin vertebrologiya sahəsinə verdiyi yeniliklər İngiltərədə müasir dövrün tarixi şəxsiyyətləri kitabında dərc olunub. Masaj və müalicəvi masaj, müalicəvi idman, onurğa xəstəliklərindən bilmədiklərimiz 100 suala 100 cavab, onurğa xəstəliklərinin atlası, fitnesin anatomiyası və əzələlər, pilatesin anatomiyası və onurğa, skalyozu necə sağaldaq kitablarının və onurğa xəstəliklərinə aid yüzlərlə məqalənin müəllifidir. Beynəlxalq Praktik Tibbi Sağlamlıq Assosiasiyasının qızıl medalına Kraliça Viktoriya, Sokrat, Şöhrət Çələngi, Ümid Ulduzu, Rosa Paracelsa, Tarixi İrsin Qorunması, Humanizm, Xeyriyyəçilik və Zadəganlıq medallarına Elita Qızıl Fərqlənmə nişanına layiq görülüb. Ümumdünya tibb mükafatları olan Hippokrat və Avicenna ordenləri ilə təltif edilib. Mütəxəssis onurğa problemlərini dərmansız və əməliyyatsız aradan qaldırır. Doktor, buyurun, zəhmət olmasa studiyamıza və biz müzakirəmizə başlayaq. Biz professorumuzla danışmazdan öncə, müzakirəmizə başlamazdan öncə onun belə deyək, müəllimini öncə xatırlayacağıq, yad eləyəcəyik. Doktor, xoş gəldi studiyamıza. Siz zəhmət olmasa bu tərəfə keçin. Çünki o tərəfdə sizə aid olan həm mülyajlarımız var, həm də görüntülərimiz olacaq. Öncə biz akademik Adilə Namazovanı yad eləyəcəyik studiyamızda, doktorumuzun müəllimi. Hoş geldiniz doktor efirimizə. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Niyə bugün öncə müəlliminizi yad eləmək qərarına gəldiniz? Bizdə deməli Azərbaycanın ilk qadın akademiki Adilə xanım Namazova şöhrət ordeni ilə təqdim olunmuş xanım mənim müəllimim olub. Və o demək olar ki bu yaxın zamanlarda dünyasını dəyişdi. Allah rəhmət eləsin. Və hər dəfə mən hansısa bir uğuru qazandıqda, indi həmin o onurğa xəstəliklərinin atlası kitabını belə Adilə xanım Namazova mənə təklif etmişdi ki, sən bu kitab yoxdur, sən bir kitab yaz onurğa xəstəliklərinin atlası barədə. Və bütün xaricdə konferanslarda, qurultaylarda olanda mən Adilə xanımın hər qaydanda mən onun yanına getmişəm. Hər bir uğuruma sevinib, fikirlərini söylüyüb, sonra məktəblərdə, İndi pandemiya dövründə məktəblər olmadı. Məktəblərdə onurğa elmələrinin qabağı alınsın deyə müalicə proqramması ondan bir yerdə hazırlamışıq. Yəni, mənim müəlliməm barədə, akademikimiz barədə xadirələrim çoxdan çoxdur. Ona görə mən istədim ki, bu verilişdə onun ruhu şad olsun deyim, o dünyası cənnət olsun deyim, yəni xatırlayaq, sonra mən fikirlərimi deyim.
bildirim. Çok güzel doktor, ruhuna Allah'tan rəhmət dilirik, ruhu şad olsun deyirik. Aslında həqiqətən də bugün değerli bir mütəxəssis meydandadırsa, əhalimizə değerli bir insan xidmət göstərirsə, mütləq ki onun gözəl müəllimləri olub və hətta belə bir söz də var, deyir mütəxəssis özündən daha yaxşı, mütəxəssis hazırlamırsa, yetişdirmirsə o müəllim deyil. Bəli. Bəli, həmsə deyirdi ki, nə vaxt tələbə müəllimindən qabağa keçir, onda müəllim çox sevincərək olur, çox bəli, sevinir, özünü xoşbəxt hiss eləyir. Doktor, bugün danışacağımız mövzumuz onurğa problemleri ki var, siz bu sahədə artık öz sözünü demiş bir mütəxəssisiz, hətta yerinizdə saymırsınız, durmadan irəliyə adımlayırsınız və burada hər bir yeniliyi nəinki ölkəmizə, hətta dünyaya çatdırmağa çalışırsınız və bunu da bacarırsınız, çox gözəl uğurla eləyirsiniz. Mən bilirəm ki, bu yolda siz çox zəhmət çəkirsiniz. Siz, ola bilər ki, bəzi mütəxəssislər olur ki, bir yaşdan sonra düşünürlər ki, işləyəcəyimi işləmişəm, eləyəcəyimi eləmişəm, siz yetinmirsiniz bunu. Bak bu halımız insanı çok sevindirir. Biz gündəlik yerə bir vəziyyətlərlə qarşılaşırıq ki, o vəziyyətdən çıxmaq üçün sözsüz özümüz nəsə etməliyik. Bəli. Yəni bizim Azərbaycanda elmi tədqiqat institutu da var. Mən bu kadr keçməmiş bu barədə fikrimi deyim. Yəni biz məlumat, doktor monitora, istəsəz, biz buyurun. Məlumat verdik ki, məlumat verdik ki, artıq dərəcəli onurğa əyriliklərində də, hansı ki iki mərhələli əməliyyat təklif olunmuş insanlarda, bəli, əməliyyatsız onları idarə etmək mümkündür. Bu kadrda siz görürsünüz, yəni 81 dərəcə onurğa, 14 yaşlı oğlanda onurğa əyriliyi rentgen şəklində görsənir ki 81 dərəcə onurğa əyriliyi var. Bəli. Bütün həkimlər, kollegiyalar bilir ki 40 dərəcə onurğa əyriliyində artıq əməliyyat təklif olunur. Hansı yaşda olur olsun, 40 dərəcəni keçirsə, yaxın dövlətlərdə belə dünyada o əməliyyat təklif olunur. Valideynlər demək olar ki, həm əməliyyatdan qorxurlar fəsadlıdır düşünərək, eyni zamanda da maddiyat çox tələb etdiyinə görə bir müddət gözləyək, əməliyyat elətdirərik düşüncəsi ilə zaman itirirlər. Bu zaman itirmək çox baha onun həyatı bahasına başa gəlir. Niyə? Çünki əgər 40 dərəcə ilə ləngiyirsə 1 il, 2 il, 3 il, olur 53 dərəcə. 53 dərəcə ilə ləngiyirsə, əməliyyat elətdirə bilmirsə, olur 81 dərəcə. Bu baxımdan artıq bu insanlar əməliyyat elətdirə bilmədiyinə görə biz də özel klinika biz də təklif edirik ki, əməliyyat olunsun, əməliyyata getməlisən sən. Amma baxırıq ki, bu valideyn nəinki heç müalicə elətdirə bilmir, nəinki əməliyyata gedə bilsin. O baxımdan mən ürək qan damar sistemini, tənəffüs sistemini normala salmaqdan ötürü müalicə aldım və öz üsullarımla, öz müəllif üsullarımla işləyərək görüntünü indi sizə təqdim edirəm. Görürsünüz, burada 81 əyrilikdə artıq döş boşluğu orqanlarının anatomik yeri dəyişir. Ürəkdir, ağciyərdir, koronar damarlardır, onların hamısının yeri, anatomik yeri dəyişir. Onunla bərabər limfa sistemi, damarlar, sinirlər yerini dəyişir. Və 5 gündən sonra ki, burada yazmışıq, qeyd etmişik, 5 gün o müalicə ilə məşğul oldum. Həmən uşağın 5 gündən sonraki görüntüsünü mən dünyanın hər yerinə təqdim edəcəmsə, deməli bu diqqət cəlb edəcək. Bəs belə sual da oluna bilər. Siz onu 5 gündə bu nəticəni əldə etdiniz və əldə saxlaya bildinizmi? 14 yaşlı uşaq dəri atrofiya, inkişafdan geri qalma, zəif. Biz burada klinikamızda dietoloqumuz var, onun köməyinə istifadə edirik, ona lazım olan qidaları təklif edirik, artıq karbohidrat, makaron vermişik, çörək, un məmulatları, yağlar, şirniyyat bunları biraz kənara itəliyib, heyvanı bitki mənşəli zülallardan istifadə etdikdə bizim o köməyimizə çatır. Yəni burada bunu, bu işi görməkdən ötürü çox incəlikləri var o işin ki, həm ağrı verməsin, həm yavaş-yavaş onu alındırmaq mümkün olsun. Yəni bu verilişə sığası bir instruktaj deyil. Ona görə belə bir vəziyyəti əldə etdikdən sonra həmin oğlandır, həmin uşaqdır danışan, belə bir vəziyyəti ona da əməliyyat təklif etmişdilər. Belə bir vəziyyət əldə etdikdən sonra artıq biz karsetlərdən istifadə edərək onu ortaq həddə bir müddət saxlayıb, sonra yavaş-yavaş onu çıxardaraq əzələni bərkidirik. Bunu həkimlərimizin hamısı bilir. Biz onun görüntüləri davam edə bilərsiniz.
mümkündürsə. Bura gələndə onun qamın əyri bucağı 81 idi. Mənə əməliyyat demişlər, televiziyada gördüm İradə xanım. Gördüm, onun yanına gəldim. Onurğamda donbarlı var idi. 12 günlük müalicə aldım. Gördüyünüz kimi yan yıxılmam yox. İradə xanım mənə əməliyyatdan qutardı. Ona təşəkkürümü bildirirəm. Bir uşaq insanın üzündən nur tökülür. Ama hiç demezsiniz ki, doktor 14 yaşı var. Hakikaten burada kifayet kadar geriledi, hiss olunur. Ve insan o kadar, uşaq o kadar elimli, o kadar mədəni, o kadar səviyyəli. Demek olar ki, bütün klinikanın işçiləri onu sevdi. Hamımız əzizliyə onun kursu bitti, yola saldıq, yenə də alacaq. Burada bir məsələni də vurğulamaq istəyirəm. Deməli, düşünürlər ki, hər bir, mən baxıram, onlayn sistemdə də baxıram ki, insanlar yavaş-yavaş düşünürlər ki, daha artıq dərəcə ekranda keçə bilər o görüntülər. Yeri gəlmişkən bu onlayn dərslərin hansı problemləri çox haqqında danışacaq? Mən indi məlumat verəcəm. Yəni, orada hansı kadrı istəsəm haqqında danışdırmaq, mən o barədə deyərəm. Tamam. Bilirsiniz, bəzən insanlar bunu çox asan iş bilirlər. Və ixtisası oldu, olmadı. Necə deyim, o insanın, o həkimin işi oldu, olmadı, məşğul olurlar və mən bunu online o Facebook'da mı, Instagram'da mı mən görəndə çox narahat oluram. İndi bir fikrimi çatdırmaq istəyirəm efir vasitəsilə. Düşünürəm ki, mən buna həm professorluq hüququm çatır, həm də bu hansısa səviyyəyə gəlmişəm bunu deyə bilərəm. Yəni, heç bir insan düşünməsin ki, bu asan deyil. Mən indi sizə bir xəstəni təqdim edəcəm. Yəni, onlar da düşünsün ki, hansısa bir xəstəni almamışdan qabaq, yaxşı-yaxşı düşünmək lazımdır. Baxırsınız mı burada? Bunu mən təqdim etməmişəm. Tutaq ki, xəstə gəlir 4-cü dərəcəli sevaris qalyozla. Burada 68-45 bucaq var. Mən indi o bucağı sizə göstərəcəm və fikrimi deyəcəm. Çox yəqin ki, efir qarşısında dinləyən valideynlərlə bərabər dinləyən həkimlər də əyləşibdir. Düzdürmü? Bəli. Dinləyən həkimlər görür ki, burada 68 dərəcə bucaq var. Budur. Mən yan yanaşı qoyum, götürək. Çünki orada təqdim etməmişəm mən. 68 dərəcə əyrilik bucağı, burada 45. Eyni orada da siz 81 dərəcəni gördünüz, düzdürmü? Bəli. 81 dərəcə əyrilik bucağını planetdə heç kim müalicəyə almır. Əgər kimsə düşünsə ki, hə, bu həkim aldı, mən də bunu bacaracam, götürüm, düşünsün ki, içərdə nə var. Burada bu xəstədə, hansı ki, uşağın 12 yaşı var, 12 yaşı, bu belə olmayıb. Bu olub 5, bu olub 10, bu olub 20, sonra 30, sonra zaman itirib valideyn və gəlib 68 yaşa çatıb. Burada işlədikdə mütləq MRT çəkdirmək lazımdır və mən dünən MRT-yə göndərdiyim xəstədə bugün elə bir mənzərə ilə rastlaşdım ki, birbaşa onu otağımdan bura gəlməmişdən qabaq neyrocərraha göndərdim. Niyə? Yəni, hər skalyozun üstündə işləmək olmaz. Əgər bucaq 20 dərəcəni keçibsə, yəni burada mütəxəssis işləməlidir demək istəyirəm. Yüz ölçüb bir biçib sonra işləməlidir demək istəyirəm, yəni müalicəsini başlamalıdır. Təsəvvür edin ki, bu 68-45 dərəcə, orada bizim nəticələr görünür, siz efirdə verə bilərsiniz. 68-45 dərəcə esvaris qalyozdur, düzdür mü? Mən göndərdim MRT-yə, mütləq artıq dərəcədə olacaqsa MRT-yə baxmalıyam. Və burada 22 mm ölçüdə kista, paravertebral. Eyni zamanda, mən buradan oxuyum, nə qədər burada qüsurlu fəqərələr var, nə qədər. Demək, kəpənəhvari fəqərələr bir neçə dənə. İki fəqərə cisminin sağ lateralda birləşməsi, T3, T5-də. Ondan sonra gəlir yenə də qüsurlu bir fəqərə. Sonra yarım fəqərə. Yəni, burada elə bilin ki, qəlpə şəklində bütün fəqərələr elə düzülüb ki, necə ola bilər ki, həkimlik belə diplomu olmayan bir insan, mən manual terapev mi deyim, akupunktura ilə məşğul olan insan mı deyim, uşaq gimnastı mı deyim, idman ustası mı deyim, yəni adicə masaj kursunu, idman kursunu bitirmiş insan mı deyim, metexnikon bitirmiş insan mı deyim. Yəni, mən belə baxanda məhdəl qalıram ki, biz suyu üfrə-üfrə içirik. İçəridə onurğa beyni var həyata əhəmiyyətli, orqan var, onurğa beyni. İçəridə onurğa beyni yerləşibsə, burada da fəqərələr anadan gəlmə 4-5 fəqərə qüsurludursa, hələ böyründə boğazmış kimi bir dənə də 22 mm kista varsa, necə o uşağa əl vurmaq olar?
birbaşa neyrocerrahına konsultasiya eləmək lazımdır. Yəni kimsə konsiliumsuz işləyən həkim savadlı həkim deyil. Mən bir xəstəni müalicəyə alıb işlədikdə, bəlkə də neyropatologla, olur neyrocerrahla, olur psixologla, olur psixiatrla konsiliyum etməsəm, onu tam özüm ürəyim istədiyim kimi sağalda bilmirəm. Yəni bunu göstərməkdə fikrim nədir? Qüsurlu fəqərələr çoxdur. Ona görə də xahiş edirəm həm valideynlərdən, həm də həkimlərdən. Nəzərə alsınlar ki, belə bir şeylərlə qarşılaşa bilərlər. Mən indi sizə 4 yaşında bir pasiyentin onurğasını təqdim edəcəm. Orada siz nəticələri yəqin ki görürsünüz. Yəni az vaxtda düzdür. Elə olur ki 1 saatda, elə olur 2 saatda mən nəticəni əldə edirəm. Məsələn bu nəticəni mən 1 saatda əldə etmişəm. Amma bu demək deyil ki, hamıda nəticə 1 saatda verəcək. Düzdür. 1 saatda istənilən adamı mən Kipirdə də, mənə niyə Ümumdünya Səhiyyəsinə aparıcı mütəxəssis adı verildi? Çünki Kipirdə mən heç bir avadanlıq, heç bir tibb avadanlığı aparmamışdım və 1 saatin içində orada mənə verilən xəstəni normal vəziyyətə gətirdim, onlara göstərdim. Və müalicənin davamı nə qaldı? Mənim dediklərimi yerinə yetirmək ki, dursun. Amma insanlar düşünür ki, bu işi həkim həll eləməlidir. Mən bu həkimə getdim, bu özəl klinikə getdim, ora getdim, bura getdim, travmatoloqlarımızın yanına getdim. Axı, bunu həkimlər eləməyəcək. Bizim çox ixtisaslı travmatoloq ortopedlərimiz də var. Məsələn, çox savadlı xaricdəki həkimlərdən də qat-qat savadlı bizim Toğrul həkimimiz var. Cəmil həkimimiz var, Fərid Təqdirov var, onların hamısından mən əlaqədəyəm və hər bir vəziyyətdə mən onlara köməyə çağıram, müraciət eləyirəm. Bu sadə bir şey deyil ki, hər insan bununla məşğul olsun. Amma bunu insanlar nə düşünür? Bu məsələ zaman istəyir, bu məsələ sağalmaq bu xəstəlikdən zamanla bərabər səbr istəyir. Uzun müddət, məsələn, 4 yaşında bir uşaq gəlib, düzdürmü? 87-68 bucaqla. Bu insan gəlib 12 gün müalicə almaqla düşünürmü ki, mən yaxşı olub gedəcəm? Əlbəttə, 15 bucaqla gələn insan düşünək ki, bu bir kurs götürəcək və normativə yaxınlaşacaq. Tutaq ki, 1 il fasilə verə bilər, uşaq böyüdükcə 2 il fasilə verə bilər. Bəs belə bir bucaqla gələn adam necə düşünür ki, 2 dəfə, 3 dəfə əməliyyat olunası bir xəstə 12 günə mən düzələcəm. Sənə biz effekt verəcəyik və sən bunun davamını özünün ağlınla tam düzlənənə qədər getməlisən. Pandemiya dövrü ortaya düşdü, indi mən bu uşağı mən izah edeyim, ondan sonra fikrimi bildirəcəm. Görürsünüzmü, 87-68, artıq mən 4 yaşında 87-68-i gördümsə bucağı, valideyn nəyi gördü? Valideyn bu uşağın kürəyini belə gördü. Valideyn bu uşağın kürəyini bu cür, arxaya yıxılmayla, bu əyriliklə gördüsə, niyə zamanında tərpənmədi? Axı, əvvəlində bu olmayıb 87. Olub 15, olub 17, olub 20, düzdür mü? Doktor, çox üzr istəyirəm. Qısa bir fasiləmiz olacaq. Fasilədən sonra davam edəcəyik. Suallarınız varsa buyura bilərsiniz. Biz də hazırıq sizin suallarınızı cavablandırmaq üçün. Çox qısa bir olacaq. Qısamız çox, daha doğrusu fasiləmiz çox qısa olacaq. Sonra yenə burada davam edəcəyik. Biz müzakirəmizə davam edirik. Doktorumuz reklamlardan, fasiləmizdən öncə bir balaca uşaqla bağlı danışdı ki, kürəyin bu dərəcədə əyriliyini valideyn zamanında görməlidir. Onunla bağlı doktor fikrimizi tamamlayaq, sonra keçərik. Yəni bu uşağı 4 yaşında bizə gətiriblər. Valideyn yanından baxanda bu görüntünü görür. Bu görüntünü görürsə buna laqeyd qalmamalıdır. Uşaqların əksəriyyətində onsuz da qarın qabağadır, biraz kürək arxiyadır. Amma bura bizə gətiriləndə önə doğru əyildikdə bu qədər bu hündürlüyü görməmək mümkün deyil. Çünki bunu ana yundurur, ana geyindirir, 4 yaşlı uşağı ana qulluq eləyir, düzdürmü? Və biz bunun yan proyeksiyadan çəkəndə nə görsək yaxşıdır, uşaqda bir neçə dənə anadan gəlmə qüsur var və iki fəqərə bir-birindən birləşir. Artıq bu gecikmiş hesabdır. Yəni, bunu ən azından heç olmasa 40 dərəcə bucaqda, 30 dərəcə bucaqda və belə bir vəziyyətdə mütləq MRT burada kifoz bucağı həddindən artıq artıb və lardoz bucağı içəriyə doğru girib. Hiperlardoz deyirik, hiperkifoz deyirik. Və artıq bu uşaq əməliyyatlıq bir uşaqdırsa, artıq burada uşağın taliyi həll olunur, gələcək taliyi. Və burada MRT çəkilməlidirsə, valideyn də maddiyyat baxımından nə MRT çəkdirmir, MRT yox, müayinəsinə getmir kompüter müayinəsinə və
Eyni zamanda müalicəyə də götürmürsə, ən azından dayandırmaq və mümkün qədər saxlayıcı mövqeyi tutmaq qüsurlu fəqərələr olduğuna görə, demək bu uşaq gələcəyin 50 hesabdır. Gələcəyin 50 hesabdır. Sonra mən bir fikrimi də çatdırmaq istəyirəm. Son zamanlar ki, mən bu yaşlardakı götürdüm uşaqları böyük əyrilik bucağından və bir səhifəmizdə bir sos verdik. Yəni, istənilən yaşda onurğa əyriliyi olan insanlar müraciət etsinlər. Ondan ötürü yox ki, onların bucağını azaldaq. Ondan ötürü yox ki, biz orada tam indirək. Ondan ötürü ki, onlarda daxili orqanların funksiyası bozulmasın. Sonra ürək damar çatışmamazlığı yaranmasın, qan dövranı pozulmasın, əlləri keyləşməsin, gözlərinin görmə qabiliyyəti yerində qalsın. İndi mən bir xəstəmiz barədə də, mən həmişə efirdə, yəni siz dəvət etdikdə məni, çalışıram ki, həm nəticələrimizə söykənək, həm də nəyi ki çatdırmalıyam insanlara, o regionlarda olanlarımız bu barədə bilmir. Məsələn, Göygöldən bir pediatr müraciət etdi bu yaxında. Onda mən yəni 23 yaşından sonra daha müalicə lazım deyil deyilib ona da. Mütləq əməliyyat. Mütləq əməliyyat. Amma ildə 2 dəfə bu insan müalicə almalıdır ki, heç olmasa daxili orqanları normal işləsin. İndi baxın, 31 yaşında xəstə, yəni efirdə mən xanımı görürəm. Bu xanım özü barədə bizə məlumat verə bilər, yəni mümkündürsə versin. Eləyəsə, qulaq asaq, bəli, onun sözlərinə. Sada Validə Davud qızı, mən onurğa kanalımdan 6 dəfə böyük bir əməliyyatlar keçirtmişəm. Demək olar ki, 16 mənim belimdə implantlar var. Artıq bu, hər dəfə əməliyyata getdikcə, demək getməməliymişəm. O əməliyyatlardan sonra məndə yerimə məhdudlaşdı, hərəkət məndə tamamilə demək olar ki, yavaş-yavaş pozuldu. Onlar mənə reabilitasiya məsləhət görəndə, çünki çox eşitmişdim bu mərkəzin haqqında, oxumuşdum, televizorda görmüşdüm və mən bu yaxınlıqda yaşamışam uzun müddət. İndi özüm-özümə deyirəm ki, neçə il mən burada yaşamışam, mən bura müraciət eləsəydim, bəlkə də mən 4-cü, 5-ci və 6-cı əməliyyatlarda heç iştirak eləməzdim. O səhvi özümdə görürüm. Amma gəlməyimə çox sevinirəm. Gəldim İradə xanımla, məsləhətləşdim, çox gözəl məni eşitdi. Burada olandı mən belə xəstələrə onun göstərdiyi, o göstəricilər ki, var idi, o qədər mənə ləzzət elədi ki, ona görə də mən fikirləşdim ki, mən düzgün ünvana gəlmişəm. Onun həkimləri də çox gözəldir. Həqiqətən elə bir münasibət göstərirlər ki, mən deyirəm, elə bilirəm ki, doğrudan da elə bu müalicəni tam almamış, artıq mən sağalırım. Onun nəinki həkimləri. Mən orada oturub öz növbəmi gözləyəndə, körpə-körpə uşaqlar elə sevinə-sevinə gəlir. Bunların hamını mən görmüşəm. Hətta bugün bir anı balası ilə oturmuşdu, burada çıxırdı. Dedi doktor, onlara dedi ki, vaxtınız qutardı. Uşaq deyir, mən daha gəlməyəcəyim bura. Mən istəmirəm, getmə. O qədər mənə ləzzət elədi. Bunlar hamısı bu təşkilatın, rəhbərinin və işçilərinin xəstələrə göstərdiyi qayğıdan. Mən indi çox özümü biraz yüngül hiss eləyirəm. Mən hələ bu 12-13-cü gündə hiss eləyirəm ki, məndə irəliləyiş var. Hamını da məsləhət görərdim gəlsin. Valla çox gözəl. Buyurun, doktor. Sunan xanım, bu əlimdə dayansın, bu xəstəmiz 31 yaşında. Demək, bu xanımda çox yaxşı ki, bu qədər həyat eşqi var idi, bu qədər əhval-ruhiyyə var idi. Orada deməli, 4-cü, 5-ci fəqəriyə qədər o qədər implantlar var idi ki, yəni insana yaxınlaşmağımız belə mümkün deyildi. Bir insan ki, 7 dəfə onurğadan əməliyyat keçirdi. Onu bilirsiniz, elə xəstələr var ki, adam müalicəyə götürməyə belə qorxur ki, mən xeyir verəcəmmi, yoxsa bu insana ziyan mı törədəcəm? Burada onun qol gücü azalır. Axı o yaşda əzələ atrofiləşir, yumşalır, fiziyoloji qocalma deyirik. Eyni zamanda da osteoporoz başlayır, sümüklər öz mineral sıxlığını azaldır. O baxımdan biz nə etməliyik, hardan yuxarı işləməliyik? İki kürəyin arasından yuxarı işləməliyik. Ağrılar haradadır? Lumbar nahiyyədə, bel nahiyyəsində. Deməli, mən ona nəyi söz verdim?
Futbol gücünü bərpa edəcəm, əzələ atrofiyasını aradan qaldıracam, osteoporozun qarşısını alacağım ki, sizin oma sümüyünüz, bel fəqərələriniz sizin yükünüzü daşısın, ağrısız bir həyat keçirdə biləsiniz, rahat özünüz özünüzə qulluq eləyə biləsiniz, istədiyiniz yerə gedib gələ biləsiniz. Dedi, doktor, mənim də istədiyim odur, sən hansı nahiyyədə işləyirsən, işdə mənə nə fərqi var. Əsas odur ki, mən yaxşı olum və istədiyim kimi də hər yerə gedib qayıda bilim, özüm özümə qulluq eləyə bilim. Beləliklə, mən Moskvada qurultayda bir elmi iş təqdim etmişdim. Alternativ yollarla onurğa xəstəliklərinin müalicəsi, yəni heç bir iğnə, dərman, heç nə işlətmədən, əməliyyat etmədən, ona görə də elə o elmi işimə görə mənə Rusiya Federasiyasının alternativ təbabət professoru adı verildi. Yəni yeganə orqandır ki, deyir məni dərmansız sağalt, əməliyyatsız sağalt. Sevmir nə dərmanları, nə əməliyyatı. Nə vaxt ki ona artıq bu, bilirsiniz, bütün dünyada avadanlıqlar var. Yəni bir mövzudan o birisinə gedirəm. Bütün o elektroterapiya aparatları var ki, mən də istəyirəm klinikaya ən sivilini gətirəm. Almanya'dan da olsa, Amerika'dan da olsa, hər yerdən fizioterapevtik aparatlar çıxdıqda zərbə dalğası, belə şok master, belə hər bir şey, mənfi 30-dan müalicə, krioterapiya ilə müalicə, sonra elə fizioterapevtik aparatlar var ki, kompüterləşibdir, proqramması var, bu diagnozu oraya yazsam, asanlıqla o müalicə edəcək, yerli toxumanı sağaldacaq, qan dövranı, ödemi götürəcək. Amma insan axı müalicə alandan sonra evə gedir. 12 gündən sonra evə gedir və o insan evdə nə edəcək ki, ağrılar təkrarlanmasın. Bəli. Ona görə də o bilməlidir ki, o insanın bütün həyat tərzi dəyişməlidir. O insan həyat tərzini dəyişərək artıq mən deyən kimi yaşamalıdır. Nələrdən özünü qorumalıdır, necə əyilməlidir, necə qalxmalıdır, necə yeməlidir. Bunların hamısına riayət etməlidir. Çox qorxa-qorxa yaxınlaşmışdıq o boyda implantın qarşısında. Amma çox yaxşı oldu ki, artıq 8-ci günündə onun ağrıları getdi. Həm belində, həm çanağında, həm dizlərində. Qol gücü çox azalmışdı, onlar da bərpa oldu. Sonra vertebra bazilər sindrom deyirik. Yuxarı arteriya sıxılır, beyin qan dövranı pozulur, onurğa mənşəli. O əlaməti də götürdük. Görməsi belə yaxşılaşdı. Beyin qan dövranı belə düzəldi və günbəgün insanın əhval-ruhiyyəsi də yaxşılaşdı. Depressiya düşmüş, əhval-ruhiyyəsi pozulmuş bir insan artıq bizim qarşımıza bizdən yaxşı gəldi. Yəni, biz daha yorğunuyduq sözün düzü işləməkdən, amma o daha əvvəl ruhiyyəli gəldi. İndi mən bu pasient barədə də məlumat verim. Deməli, indi efirdə yenə bu əlimdə qaldı. Siz görürsünüz sinə batıqlığını. Mən burada bir izahat vermək istəyirəm. Buyurun. Baxın bura. Deməli, burada skeletdə görürsünüz ki, ön tərəfdə bu sümük formasında deyil və bir plastikdir. Düzdürmü? Deməli, ilahidən quruluşumuz nədir? Döş sümüyünün cismi, dəstəyi, cismi, xəncərə bənzər çıxıntısı. Burada isə qabırqalar, düzdür. Bu da körpücük. Və burada ilahi bizə bir döş qəfəsinin genişlənməsi üçün elə bir quruluş yaradıb ki, bu qığırdaqlar əgər uşaq dünyaya gələndə sümükləşsəydi, onda döş qəfəsi genişlənməzdi, elə belə də qalardı. Mən valideynlərə də belə izahat verirəm. Amma ilahidən bu qığırdağın sümükləşməsi keçid dövründən sonra 16-17, bəzən 20-19-21 yaşında sümükləşir və ona kimi döş qəfəsi genişlənir. Bu sümük olsaydı ilahidən, ağciyər, ürək hamısı belə balaca da qalardı və insanın döş qəfəsi bu boyda qalardı. İndi mən nəyə görə bunu dedim? Son zamanlar ən çox rast gəldiyimiz nədir? O barədə məlumat verəcəm. Hiperkifoz və hiperlardoz. Onlayn dərsinə nə əlaqədər? Skalyoz statistikası azalıb. Bir də döş qəfəsi deformasiyası. Ekranda mən gördüm döş qəfəsi deformasiyasını və durdum izahat verməyə. Əgər uşaq kompüt telefonda həddindən artıq dayanacaqsa, lap yarım saat olsun, 20 dəqiqə olsun, saatlar yox. Çiyinləri qabağa gətirəcəksə, bükülüb oturacaqsa, sözsüz bu sümüklər əyilməyəcək, öndəkilər əyiləcək, ya basılacaq, ya dəvərəcək. Və bu sual olunmalı deyil ki, doktor, nədən bu yarandı? Əlbəttə ki, uşağın, bayaq deyirdik, çanta, parta, nə bilim, çanta yükü, uşağın deposu, çəkisi, amma onların dəstəri müddətində nə oldu? Onlar dayandılar kompüterin qarşısında.
Səhərdən ortada biraz fasilə, 5 dəqiqə, 3 dəqiqə fasilə vermək şərtiylə və eyni vəziyyətdə önə əyilmiş qaldılar. Uşaqların əksəriyyətində sinə batıqlığı görünür, bayaq gördüyünüz kimi. Sinə batıqlığının dönə-dönə mən məlumat vermişəm. Sinə batıqlığı, çəkməçi döşü, anadan gəlmə qüsurdu. Bundan ötürü əməliyyata getmək lazım deyil və o aparatı ki, mən gətirmişəm Almaniyadan klinikamıza, özüm şəxsən gətirib çıxartmışam. O aparatdan istifadə etməklə 7 cm dərinliyi belə biz azaltdıq 3 cm və dünyanın hər yerinə göndərdik. 2 mərhələli əməliyyatlığı. Amma 2 cm, 4 cm, 3 cm bu asanlıqla həll olan bir şeydirsə və bunu da biz təqdim etdikdə nəticəni əldə edəndən sonra necə saxlamaq lazımdır? Onu dedikdən sonra niyə də əməliyyata yox deməyək? Yəni mənə uğur gətirən bir pasientimizin də mən sizə şəkilini göstərdim. 4 cm sinə batıqlığı sonra ondan sonra. Yəni mən ancaq siz çağırında nəticələrlə gəlirəm. Özünüz bilirsiniz. Biz də həvəsliyik bunları nümayiş etdirməyə. Bundan sonra bir görüntü mən gördüm. Artıq. Aha. Vaxtımız azalır. Nə qədər bəli, vaxtımız qalır? Çox az qalıb artıq. Aha. Doktor. Burada onda efirdə, bu da aha, yaşlı insandır. Burada da yenə həmən şey deyəcəm ki, böyük ölçülərdə, böyük ölçülərdə məşğul olmaq mütləq lazımdır. Onlar düşünməsinlər ki, mən əməliyyata getmirəmsə, belə də duracam. Yox, qadın bədənidir. Aylıq hormonal sikillər varsa, o bucaqlar artacaq. Yenə də ekranda göstərin yerdə qalanları. Göz qabağındadır ki, bütün orqanlar öz yerini dəyişibdir. Yəni, ardıcıl göstərin. Görürsünüz mü? Balaca bir uşaq, balaca bir uşaq, hansı ki neçə yaşı var? 2,86 bucaq. Bunlar yerini bilmirlər, hara getsinlər. Əməliyyat deyərək evdə otururlar və bucaqları artır. Bu 2 yaşında uşaq bir də mənə gələcək 96 ilə, bir də gələcək 106 ilə. Onurğa neçə dərəcə əyilə bilər? 200-ə qədər əyilə bilər. Ay valideyn, sən bunu bil. Və 200-ə qədər əyildikdə o artıq yerdə sürünəcək. Sən onu mu gözləyirsən? Bugün paltarı geyindirmişsiniz əyninə. Nə bir halda ki, bu xəstəlik çiyin fərqindən, kürəkdə tinin aşağı düşməyindən, yan büküşün dərinlənməyindən, bu cür görüntülərlə ilkin başlayırsa, sən niyə onu gətirib o həddə çatdırırsan? Yəni sizin verilişə bütün regionlarda baxırlar, yaxın-uzaq yerlərdə baxırlar. Hal-hazırda bizə xaricdən xəstələr çox gəlir, biz onların müalicəsi ilə məşğul oluruq. Siz növbəti görüntülərin hamısını tez-tez verin. Yəni burada da yenə yəqin ki, qüsurlu fəqərə var, ona görə mən qoymuşam. Sonra ötürün bunların barəsində danışsam, bizim sizin efirin zamanı belə qalmaz. Görürsünüz, nə asanlıqla 46-18 olub, yəni insan qərar verir, 18-də 8 olsun mu? İstəyəcəksə olacaq. Davamını gedin, tez-tez ötüşdürün ki, bütün kadrlar görüntüdə olsun. Əlbəttə, insan istəyəndə biz də nə etmək lazımdır deyirik. Aha, bu xəstəmiz çox maraqlıdır. Deməli, onurğa fəqərası disk irtıqlarından əməliyyata getmiş insanlar düşünürlər ki, daha bu qutardı mən, bu bəladan qutardım. Amma, amma sonra elə ki, CD-ni saxlaya bilmir, elə ki, böyük bayra getdiyini idarə edə bilmir. Onda düşünür, əməliyyatım düzgün olunmayıb. Xeyr, əməliyyat düzgün yerinə yetirilib. Neyrocərrahlarımız çox ixtisaslıdırlar. Onlar öz işlərini görüblər. Artıq sən vaxtında reabilitasiya götürməmsən. Reabilitasiya götürə bilmədiyinə görə, görürsünüzmü, burada putulka, burada kateter. İl yarım bu insan əməliyyatdan sonra putulka və katedirdən CD ifrazını putulkaya edib kateter vasitəsilə. Deməli, nə etmək lazımdır? Əməliyyatdan sonra sən böyük bayra getməyi belə idarə etmirsənsə, kiçik çanaq orqanları öz funksiyasını itiribsə, impotensiya varsa, həssaslıq itibsə, aşağı ətraflar quruyubsa, ayaqları arıqlamış görürsənsə, neyrocərrahda günah görmə. Biz həkimlər bir-birimizi, necə deyim, düzgün işini alqışlamalıyıq. Sadəcə əməliyyatdan sonra reabilitasiya getmək lazımdır. Gözəl aparatlar var, avadanlıqlar var. Bu da bizim ağır xəstəmiz idi. Görürsünüz, bir ayağın dairəsi, bu da bu birisi ayağın dairəsi, diametri. Artıq bu atrofiləşir, qüvvədən düşür, insan yeriyə bilmir, kiminsə qoluna girir, gəlir. İki ağaçla gəlir. Bir kursun sonunda artıq biz müsbət nəticəni gördük və damamını gedirik. Yenə də verə bilərsiniz.
Demek ki, əməliyyat olunmaq da hələ son demək deyil. Əlbəttə, əməliyyatdan sonra reabilitasiya... O demək deyil ki, neyrocərrah işində doğru görməyib. Doğru görüb, amma mütləq reabilitasiya lazım. Travmadan sonra da lazımdır. Gipsdə qalır, ondan sonra sümük birləşsə də, sınıqlar aradan çıxsa da travmalardan sonra. Vətərbağ aparatı hərəkət məhdudluğu yaradır. Əlbəttə, reabilitasiya lazımdır. Burada sürüşmə görürsünüz, bu barədə mən fikir söyləməyim, çox zaman keçər. Siz tez-tez kadrları ötürün. Bir müsahibəmiz də var, onu da dinləyəcəyik deyir əməkdaşlarımız. Dinləyək. Çünki xəstələr çoxdur, mən danışmaqla bitməz olarım. Həm teatr olduğuna görə, həm aktor olduğuma görə bir balaca problemlər yaradırdı belimizdə, onurğamızda və bu ailədə də var idi belə problemlər. Biz məsləhətləşdik və İradə xanım Hacıyev ilə tanış olduq. İradə xanım Hacıyeva həm işinin peşəkarı olmaqla yanaşı, həmçinin sənət adamlarının, ümumiyyətlə insanlara fərdi yanaşmağı çox xoşlayır. Qısa müddət ərzində bütün diaqnozlardan keçdi ailəvi olaraq mən, həyat yoldaşım və ən əsas qızım və qərara alındı ki, tez bir zamanda biz artıq müalicəyə başlamalıyıq. Demək olar ki, az bir müddət keçsə də böyük bir nəticələr əldə eləmiş. Və xüsusilə mən onu sevinirəm ki, İradə xanımın əldə etdiyi uğurları, onun iştirak elədiyi konferansların hər birini izləmişəm, əldə etdiyi mükafatlara baxmışam ki, bu sahə üzrə dünyanın ən peşəkar həkimləri sırasında öndə dayanandı İradə xanım. Və mən sevinirəm ki, Azərbaycanımızda, Bakımızda artıq belə bir vertebra açılıb, mərkəz açılıb ki, bütün valideynlər rahat nəfəs ala bilirlər, sağlamlığına qovuşa bilirlər. Orqanizm, sümüklərimiz, bütün özümüz əmin əllərdəyik. İradə xanıma buradan təşəkkür bildirəm. Komandası çox peşəkardır. Və mənə elə gəlir ki, insanlar müraciət eləsələr, ən azından bir dəfə gəlsələr peşman olmayacaqlar və dəqiq nə problem olduğunu anlayacaqlar. Və əlbəttə ki, ən əsas məqama gəlib çatırıq ki, biz sənət adamlarıyıq. Bu məkanda, yəni Vertebra Onurğa Mərkəzində biz çox böyük sənətkarlarımızı görürük. Xalq şairimiz Nəriman Həsənzadə öz sağlamlığını İradə xanıma etibar elədi. Xalq rəssamımız Arif Məlim Hüseynov öz sağlamlığını İradə xanıma, xalq artisti Mənsum İbrahimov, bir çox sənətkarlarımız bura üz tutdular və mən çox sevinirəm ki, məhz mən də bura gəldim və bizim sağlamlığımız sözün əsr mənasında biz qorumaq məcburiyyətindəyik. Çünki biz tamaşaçılarımız üçün çalışırıq. Sağlamlığımızı qorumalıyıq ki, tamaşaçıların qarşısında sağlam çıxaq və onlara da sağlam sənətimizi təqdim edək. Ona görə mən düşünürəm ki, biz həssas insanlar olduğumuz kimi orqanizmimizi qorumaq üçün də məhz həssas olmalıdır və peşəkarlara müraciət etməliyik. Biz peşəkarlara axtarırıq, tapırıq və peşəkar görəndə sanki ailə üzvü kimi biz onlara bağlanırıq. Ona görə də İradə xanım məhz bu insanlardandır. Aktyorumuzu da buradan salamlayırıq, can sağlığı arzulayırıq. Hələ özü ilə yanaşı nə qədər məşhurlarımızın da adını çəkdi ki, hamısı İradə xanımın yanında öz sağlamlığına qovuşublar. Ümumiyyətlə, bu elə bir problemlərdir ki, çox insan yaşayır bunu. Bəzən ya uşaqlıqdan, bəzən də uşaqlıqdan qalan fəsadlar yaşartdıqca özünü göstərməyə başlayır. Yəni, insan əvvəl-axır bu problemlə bir üzləşməli olur. Çox təsadüf insan olar ki, dayaq hərəkət sistemində bir problemi olmasın. Yəni, tam sağlam olsun, çox təsadüf taparsız elə insanları. Və bu sayədə də doktorumuz çox gözəl vurğulayır ki, problemi olan insanlar doğru mütəxəssisi tapa bilmir. Problemimiz budur. Bəli, yəni, gecikirlər. Bəli, mən əməkdar artistimizə Elnur müəllimə sual verdim ki, niyə bizi seçdiniz və bizim klinikaya gələnə qədər siz o haradan gəlirsinizsə, neçə klinikanın qabağından keçdiniz, gəldiniz, bizə çıxdınız da. Dedi, doktor, biz aktyoruq və biz peşəkarımızı seçdik. Biz peşəkarı seçdik. Və o sözündən sonra daha mən sual vermədim. Orada da o yaxın adamlarından bərabər yaxşı, effektiv müalicə götürür. Nə gözəl. Yəni, burada yenə də mən sizin sözünüzə qüvvət, həmişə xəstələrin üzərinə, nəticələrin üzərinə gəlirəm. Bilirsinizmi, Sonuxam, mən sevmirəm, mən deyəm. Sadəcə, mən nəticəni göstərirəm. Bugün kimsə Azərbaycanda deyə bilməz ki, mən 81, 86, 75, 77-ni aldım və o bucağı azaltdım. Həm də fikrim nədir bu çıxışlarda, bu pafoslu deyirsiniz, necə deyirsiniz, bu çıxışlarda məqsədim nədir? Yəni, valideynlər də, pediatrlar da, siz görürsünüzmü, mən neçə illərdir bu barədə danışıram. Yəni, bunu daha erkən görsək, daha erkən aşkarlasaq, daha erkən bu keçid dövründə qaməti düz qaldırsaq, yaxşı olmazmı? Məsələn, orta yaşlarında
həkim müraciət edib yenə. Mən qınamıram, çünki o da gedib neyrocərraha, o da deyilib ki, ya əməliyyat ya da ki, heç nə eləyə bilmərik. Və yaxın dövlətlərdə, qonşu dövlətlərdə də belə hamısında əməliyyat təklifi olunur. Türkiyədə də, İranda da, Gürcüstanda da, Rusiyanın özündə belə 40-ı keçdikdən, 30-ı keçdikdən, 50-ni keçdikdən sonra əməliyyat təklifi olunur. Mən 31 yaşlı bir xəstənin dosyasını təqdim etmək istəyirəm. Esvari skalyoz 84-59. Esvari skalyoz 84-59. İndi mən rentgeni burada tapmıram. Amma çatdırmaq istədiyim nədir? Bu xanım 31 yaşında bizə gəlib bu cür. Qabırğa donqarlığından önə əyildikdə. Əlbəttə 31 yaşında bir insan önə əyildikdə bu cür bir donqarlıq varsa, bu heç də gözəl görüntü deyil. Bucaq 84-dür. Və 2 saatin ərzində mən özüm şəxsən onunla məşğul olmaqla o görüntünü buna dəyişdim. Yəni, burada ən azından bucaq azaltmaq da düşünməsin, işləsəm o bucağı da azaldaram. Zamanını itirməlidir, vaxtını ayırmalıdır, işini dayandırmalıdır. Bu donqarlıqla, bu əyildikdə görünürsə buna nə lazımdır ki? Rentgendə mənim yanıma gələndə çəkdirəcəm, düzdürmü? Bu qabırğa donqarlığı 23 yaşında əgər biz deyirik ki, qabırğa deformasiya artıq sümük möhkəmləndi. Bəs niyə 31 yaşında bu qabırğa donqarlığı buna çevrildi? Yəni, mən bunu təqdim etmək istəyirəm. Ağırlar olmayacaq, təngi nəfəslik olmayacaq, ürək qan damar sistemi normal olacaq, əlləri keyləşməyəcək, ayaqları əsməyəcək, düzdürmü? Ailə belə qurmayıb. İnsan ailə belə qurmayıb. İnsan dünya, ailə qurmaq, dünya övlad gətirmək barədə belə düşünür. Azdır mı belə xanımlarımız, qızlarımız? Yeah. Ona görə də mən nə təklif edirəm? Nə qədər ki, indiyə qədər mən, siz verin, orada dayanmasın efir. Çünki mən görəndə izahat verirəm. Bayaqdan bu durubdu. Yəni, görüntülər üzərində mən danışacağım. Mən indi burada sizə yenə fikrimi demək istəyəcəm. O, bu kadr qalsın, yəni o fikrimi tamamlayayım. Deməli, hər yaşda, 56 yaşda belə mən əmək müfəttişimiz olubdu. 56 yaşda belə qapıdan girəndə görmüşəm ki, əvvəl başını verdi, sonra əlləri belə, sonra kürək də verdi. Mən təklif etmişəm ki, osteoporozdan sümük yumşalır, qorxma. Mən sındırmadan o donqarlığı yox eləyəcəm. Və sındırmadan növbəti dəfə o düz gəlib. Dünən bir xəstə gətirmişdilər. İndi səhər-səhər o klinikada həmin saatda gəlmirdi. Yoxsa mən ondan da bir intervyu təşkil edərdim. İnsanı iki adam qoluna girib gətirmişdi. Yaşlı xanım idi, hardasa 75 yaşında. Və ona mən sadəcə məsləhətləri verdim. Yəni iki qat. İki fəqərə sınığından. İki fəqərəsini. Sadəcə məsləhətləri verdim. Bugün dünən gələndə artıq o elə sevinə-sevinə müalicəyə keçmədi, mən otağıma girdi. Hay dostu, sən nəyə nədim, mən bu gecə yatmışam. Yəni, bir yerdə ki, sınıq var. Bu sınığı mobilizasiya etmək lazımdır. Bu sınığı boş buraxmaq olmaz. Mən bunu etməyəcəm, onu etməyəcəm deyən yaşlılarımız, siz artıq bizi dinləyin. Siz öz işinizi dayandırmağı bacarın. Əgər orta yaşda aktiv hərəkət lazımdırsa, amma yaşlılara üzümü tutub deyirəm 60 yaşından, 65-70-75 yaşından sonraki xahiş eləyirəm. Siz kənd təsərrüfatında məşğul olmağı daha yadınızdan çıxardın. Siz artıq, necə deyim, ağır bir işdə işləyirsinizsə, yüklü işdə işləyirsinizsə bunu yadınızdan çıxardın. Çünki əzələ atrafiləşir, sümük kevrəlir. 7 fəqərə sınığınla həkimə gəlmək, vertebrologa gəlmək nə deməkdir? Mən yenə deyirəm, mənim müalicəm zaman tələb edir, səbir tələb edir, amma ilkin olaraq verdiyim nəticələri gördükdə, təqdim etdikdə, ancaq artıq insanda inam yaranır ki, mən də bunlar kimi olacam. 7 fəqərədən 4-ü 3 ilə bir işdi, bitişdi, ikisi 3-ündə hal-hazırda insan həyatını süpürür, işini gücünü görür, bəs 85 yaşında sənə nə lazımdır? Qolun çay içə biləsən, əllərin keyləşməsin, gözün görsün, qulağın eşitsin. İstədiyin yerə kimi sənin köməyi olmadan gedə biləsən, gələ biləsən. Düzdürmü? Yəni, mənim yaşlılar üçün tövsiyəm odur. Orta yaş üçün 20 yaşdan əmək qabiliyyətli yaş, 20 yaşdan 50 yaşa qədər mənim fikrim odur ki,
istənilən yaşda, istənilən həddə, mən ən böyük həddə əyrilikləri göstərdim. İstənilən həddə onlar düşünməsin ki, bizə müalicə lazımdır. Elə birbaşa onlara müalicə lazımdır. Çünki həmən əyriliyin üzərinə gələcək fəqərarası diski artığı, həmən əyriliyin üzərinə gələcək osteoporoz sümüyün yumşalması, həmən əyriliyin üstünə hələ birdən də sürüşmə gəlir, spondilolistez, həmən əyriliyin üzərinə gələcək osteoftik çıxıntılar, bu fəqərənin osteoftik çıxıntısı uzanacaq, gedəcək, o birisi fəqərənin osteoftik çıxıntısı çıxıb bir-birindən bitişəcək və o sinir hara getsin? Amputasiya mı olsun, yoxsa ona bir balaca? Yəni, adətən buruşqamla mən işləyirəm, bu qələmlə işləyirəm. Yəni, həmişə deyirəm, bax, bu qələmin ucu boydasa o sinirə yol saxlayın. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun. Zamanımız yekunlaşdı. Həqiqətən sizinlə müzakirəmiz həmişə bir, yəni, o dərinliklərə çatmadan bitir. Çünki həqiqətən bol-bol məlumatla gəlirsiniz. Özünüzə yaxşı baxın, biz ayrılan zaman yekunlaşdı. Təşəkkürlər, doktor. Sağ olun.